Sənə də olmaq, yəni mən də varam demək kimi bir şeydir. Xəyalə Yusif bu günlərdə 30 yaşına qədəm qoydu. Ömrünün 3-cü 10 illiyinə yeniliklə daxil oldu. Bir cəhd etdi və özünü teatr səhnəsində tapdı. Xəyalə xanım 1-ci qrup əlildi, aktivdi. Məşğuliyyətləri çoxdur. Müxtəlif materiallardan bəzək əşyaları hazırlayır, sərgilərdə iştirak edir. Bu yaxınlarda isə daha bir sahədə özünü tapıb. Üzv olmaq üçün müraciət etdiyi Əlil Qadınlar Cəmiyyətində ona yeni teatr yaradıldığı haqda məlumat verilib. Xəyalə xanım teatrı çox sevdiyindən özünü sınamaq qərarına gəlib. Beləliklə, teatrla tanışlıq başlayıb. Həyəcanlı oldu, biraz utancaqlıq var idi. Müəllimlərimizi çox tanımırdıq təzə-təzə. Həm teatr mühitinə adaptasiya yaxşı oldu, həm cəmiyyətə inteqrasiya öyrənilir insan. Tamaşa bu yaxınlarda təhvil verilib. 12 nəfərlik qrupun iştirak etdiyi kiçik truppaya rəhbərlik də Xəyalə xanıma həvalə ediblər. O ki, qaldı tamaşa vasitəsilə verilən mesaja. Mesajımız o idi ki, əsas bizim ələlər də yəni evdə oturmasın, onlar da cəmiyyətə çıxsın. Xəyalə Yusifin başqa arzuları da var. Rəsim çəkməyi, gitara çalmağı öyrənmək istəyir. Ən böyük arzularından biri Norveçə köçməkdir. Ancaq hələ ki, teatrda fəaliyyətini davam etdirir, növbəti tamaşaya hazırlaşır. İcma teatrının yaradılması Cənubi Qafqaz üzrə İsveçrə Əməkdaşlıq Təşkilatının dəstəyi ilə Cənubi Qafqazda Regional Mədəniyyət və İncəsənət layihəsi çərçivəsində reallaşıb. Layihənin rəhbəri Azərbaycan Dövlət Yox Teatrının direktoru Tərlan Rəsulovdur. Layihənin özəlliyi ondan ibarətdir ki, məşqlər nəticəsində əlillər heç bir kömək olmadan tamaşa hazırlamağı bacarmalıdırlar. İcma teatrı bir çox Avropanın bir çox ölkələrində, o cümlədən digər qitələrdə mövcuddur, Azərbaycanda yox idi, həmin Qafqazda da yoxdur. Bu layihə görə belə idi ki, sonda, son mərhələdə, yəni son bir ay ərzində onlar bütövlükdə tam müstəqil formada heç bir kənarda müdaxilə etmədən tamaşalarını quracaqlar. Onun sözlərinə görə təlim müddətində psixoloji bariyerlərin tez zamanda keçilməsi üçün psixoloqların köməyindən də istifadə olunub. Tamaşanın özü zaman, göstərilən zaman onda elə improvizə eləməyə başladılar ki, bu insanlarda onun həyat təşkilini həzində bağırıram. Və biz onlardan çox şey öyrəndik. Müəllimlər iştirakçılar qarşısında öhdəlik də qoyublar. Belə ki, növbəti mərhələlərdə layihəyə qoşulacaq iştirakçılara artıq təcrübəsi olan əlillər təlim keçəcək. Yəni, layihə davamlı olacaq. Odur ki, özünə güvənən və teatra həvəsi olanlar sınamağa dəyər.